Gəlin bu günlərim sevdiyim yeməkləri sıralayaq. Üç bacı mənim üçün hardasa olar 6-cı yerdə, o qədər də çox ölmürəm onun üçün. Kələm dolması mükəmməl ötəsi bir şeydir. Bunu ikiyə qoyuram, bəlkə daha dadlı bir şey gəlir. Xəngəl. Uy da quş boyu xəngəlmiş. Xəngəl də pis deyil, amma ki ola bilər 3-cü sıraya verə bilərəm. Plov. Plov qızlar, arkadaşlar daha doğrusu plov dadlıdır. Süfrəmizin tacıdır, başımızın tacıdır. Amma ki mən plov o qədər də çox xoşlamıram. Açıq danışsaq, qutab. Valla yox, yay boyu qutab yemişəm. Yarpaq dolması. Gərək qutabı 7-yə qoyardım. Yəni nəsə kotlet ola bilər. Bunu qoyum 9-cu sıraya, o qədər də wow deyil. Mərci subu oyda. Bu birinci sıraya. Doğğa 8-ə. Kabab. Elə ona layiqdir. Mən çox da kabab xoşlamıram. Bye.